Gər cəfal qıl, gər vafal kim, dilistanım sen menin. Gər meni oltur və gər tirgüz ki canım sen menin. Xağrana qəd bilə, varğıl yanımdan cilvə gər. Xağ kel qavşım qəkim, sərvi ravanım sen menin. Könlüm içrə, sen sen o işqin, nedi xalım senə? Çün bu yanlıq məhrəmi, razini xanım sen menin. Cilvə eyləb hər zaman, Afğanı ahim kılma ayıp, hem sen okçun bayisi, ahu fıganım sen menin. Lalidin bir iki söz maskur kıl, ey hasta can, bari bu bir iki dem kim, mehmanım sen menin. Telbalardın, gerçi rad kıldın meni, lek anlağıl, kim pari ruhsauralardın, tanlağanım sen menin. Oldu mekrindin navayı, bivafa deyip sen ani, ertegi nazik micazi, bedgümanım sen menin. Ki can deymu seni yok ise şiftayı can içra nihan deymu seni servdin cilvede artuk senu güldün taza taza gül deymu seni servi ravan deymu seni barçadın közge nihan Buldin o can içre ayan vahnihan deymu seni yoksa ayan deymu seni yaxşılıq ya ki yamanlıq bilə canım aldın eylədin yaxşı bular birlə yaman deymu seni husun miratı senu nazu latafat şəm'i saddadil deymu seni Çarp zaban deymu seni. Fitne alamğa zaman ahliğa saldin aşub, fitne-i alamu aşubi zaman deymu seni. Ey könül işq arabır, yerge yetib senki digil, ibrati dahri murasvayi cehan deymu seni. Ulturup irdi xumar, Eyledin ey may ani daf, Kuti can deymu seni, Nakti ravan deymu seni. Koy fena lafi navayi, Ki sözün tutti cehan, Bu taayyun bile binamu, Nişan deymu seni.